Bakıdakı dövlət məmurları İranla münasibətləri əvvəlki kimi davam etdirmək istəyirlərsə, odlu oynamasınlar. Ermənistanın news.im saytının yazdığına görə bu barədə İranın İslam Respublikası qazetinin redaksiya məqaləsində deyilir. Qazet məqalədə Ermənistanla Azərbaycan arasında münaqişəyə toxunub və Azərbaycan rəhbərliyinə xəbərdarlıq edib ki, odlu oynamasınlar. Ölkəsinin hərbi gücünə işarə edən nəşr qeyd edir ki, əgər İranın rəsmi şəxsləri sərhəddəki bəzi yerdəyişmələrlə bağlı ehtiyatlı mövqe nümayiş etdiribsə, bu, o demək deyil ki, potensial təhlükəyə cavab olaraq güc tətbiq etməyəcəklər. İran rəsmiləri problemi diplomatik yolla həll etməyə çalışırlar ki, güc tətbiqinə ehtiyac qalmasın. Bununla belə, qonşular İranın səbri ilə oynamamalıdır və milli təhlükəsizliyinə yönəlik addımlar atmamalıdırlar. Əgər Bakı belə addım atsa, İran hakimiyyəti bütün çağırışları kənara qoyub bəzi qonşu ölkələrin, hətta xalqı arasında nüfuzu olmayan liderlərinin bəd niyyətlərinin qarşısını almaq üçün hərbi güc tətbiq edəcək. İran İslam Respublikasının rəsmi şəxslərinin İran-Ermənistan sərhədi ilə bağlı açıqladığı mövqe Xarici İşlər Nazirliyinin yürütdüyü aydın siyasətdir. İranlı diplomatların Bakıdakı həmkarları ilə apardığı danışıqların məqsədi İran-Ermənistan sərhəddində yerləşən rayonların işğal planının və iki ölkə arasında yolun bağlanmasının qarşısını almaq, deyə nəşr vurğulayıb.